У Алиева они всегда были, это у нас их не было. İlham Əliyevin həmişə ləyaqəti olub. Bizimkilərdə isə ləyaqət olmayıb. Biz düşmənimizin həddən ziyadə müdrik olduğunu anladıq. Bu artıq bir faktdır. Əliyev son 10 illikdə özünü çox düzgün, müdrik, ləyaqətli və uzaq görən bir siyasətçi kimi apardı. O həmişə düzgün yol ilə gedib. Ermənistanın Demokrat Partiyasının fəal üzvü Ayik Martirosyan Ermənistanı çalxalayan açıqlamalar verib. İravan telekanalına müsahibəsi zamanı o, Azərbaycan Prezidenti İlham Əliyevin ünvanına müsbət fikirlər səsləndirib. Siyasətçinin açıqlaması sosial şəbəkələrdə sürətlə yayılıb. Qeyd edək ki, Ayik Martirosyanın çıxışı ermənilərin hiddətinə səbəb olub.